bakan yoktu, iğne dermana pul yoktu. Yoldaşım da xəstə, özüm də xəstə. Əziyyət çəkiyən, gezə bilməyən, yıxılıyan birdən. Kanalımıza müraciət edən Qax rayon sakini Sevil Əhmədova bildirir ki, artıq 15 ildir təqaüd almır. Ayaqlarında olan problemə görə yeriməkdə çətinlik çəkir. Buna görə də çalışa bilmir. Əlavə edir ki, onun yoldaşı da şəkər xəstəsidir. Maddi cəhətdən çətinlik çəkən şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə səslənərək ona yardım edilməsini xahiş edir. 15 ildir pensiya almıram, xəstəyəm, gezə bilməyəm, iməkləyirəm, gezə bilməyəm, yoldaşım da xəstədir, şəkər xəstəsidir. İki uşağım var, iki dənə qızım var, onlar da evlidirlər. Heç kəsim yoxdur baxan, gezə bilməyəm, iməkləyirəm. İki dəfə göndərmişik qəhmətləri deyə şey... İntina gəlib iki dəfə, kompüterə düşüb, deyibdi ki, intina gəlib iki dəfə, nəyə görə gəlib? Baxıcı istəyirəm ki, baxsın, heç kəs baxan yoxdur, iğnə dərmana pul yoxdur. Yoldaşım da xəstə, özüm də xəstə, əziyyət çəkiyən, gezə bilməyən, yıxılıyan birdən. Xahiş edirəm, siz baxasınız.